Filippinin bir çox əyalətində yaz ayları üçün xarakterik olan isti və quru hava daha da kəskinləşib. Bəzi əyalətlərdə temperatur 40 dərəcə Selsiyə qalxıb. Bir bölgədə isə istilik indeksi, yəni rütubət də nəzərə alınmaqla hiss olunan temperatur 53 dərəcə Selsiyə çatıb. El Niño kənd təsərrüfatına ciddi ziyan vurur. Həddən artıq isti hava meyvə və tərəvəzin keyfiyyətinə mənfi təsir edir. Keyfiyyət aşağı olduğu üçün məhsulu dəyərindən ucuz satmağa məcbur oluruq və ziyana düşürük. Mən adi su qabağı becərirəm. Bu il onun bir dənəsini 2-5 pesoya sata bilmişəm. Halbuki hər tağın alışına 20 peso pul xərcləmişəm. Bu halda necə qazanç götürmək olar? İstilər qarpızın normal ölçüdə yetişməsinə mane olur. Sərmayəm batmaq üzrədir. Mən istehsala xərclədiyim pulu çıxara bilmirəm. BMT iqlim dəyişikliyinə ən həssas ölkələrdən biri olan Filippin bu il məhsulun orta göstəricidən xeyli aşağı olacağı barədə xəbərdarlıq edib. Ölkədə məhsul itkisinin artıq 94,3 milyon dollara çatdığı müəyyən olunub. Fermerlər quraqlığın davam edəcəyi təqdirdə ziyanın daha da artacağını gözləyirlər. Mayın ortalarına yağış proqnozlaşdırılsa da normadan yüksək quraqlığın avqust ayına qədər davam edəcəyi bildirilir. Zümrüd Hüseynova, Röya Qarabağlı, ATV Xəbər.